Я уже болею 12 лет. И вот благодаря вот природе, природным источникам, нефти, сероводороду, грязевым ваннам, я себя чувствую очень хорошо. А на Вталане я слышала очень много, и мы давно мечтали приехать сюда с подружкой. Вот, наконец-то, наша мечта сбылась. Qədim dövrdə, Lapqıda, bizim Eradanda bəlkə də əvvələrə buradan karvan keçib, xəstə bir dəvə qalıb burada. Karvan gedib, qaydanda görüb ki, o dəvə sağalıb, tamam yaraymış da bədən. Sağalıb, normal, o birlərdən də aktivdir. Ondan sonra maraqlanıblar, bu niyə belə olub? Baxıblar ki, burada belə bir möcüzəvi neft var, onun dəvə orada yatıb, o onu müalicə eləyib, ondan neft öyrənilib.